Azərbaycanda əhalinin keyfiyyətli içməli su ilə təminatının yaxşılaşdırılması istiqamətində həyata keçirilən ardıcıl tədbirlər nəticəsində rayon və kəndlərdə modul tipli su təmizləyici qurğular quraşdırılıb. Bu qurğular hesabına sakinlər keyfiyyətli içməli su ilə təmin də edilir. Lakin Sabirabad rayonunun Çölbeşdəli kəndinin sakinləri son zamanlar içməli suya həsrət qaldıqlarını deyirlər. Ümid qalıb palçıqlı arxların suyuna. Sabirabad rayonunun bir çox kəndlərinə, eləcə də Çölbeşdəli kəndinə əhalinin vəziyyətinin yaxşılaşdırılması üçün su qurğuları quraşdırıldı. Lakin sakinlər hazırda bu qurğulardan tam istifadə edə bilmirlər. Çölbeşdəli kənd ərazisində quraşdırılan su bulaqlarının əksəriyyəti yararsız vəziyyətdədir. Bu da sakinlərin haqlı narazılığına səbəb olur. Sakinlərin sözlərinə görə bulaqlara nəinki günlərlə, hətta elə olur ki, aylarla su gəlmir. Əlacımız bir sizə qalıb. Sudan körlük çəkən bəzi kənd sakinləri evlərinin qapılarını bağlayaraq çıxış yolu kimi paytaxta və ya digər şəhərlərə üz tuturlar. Kənd sakini Rəcəb Nuriyev də bulaqlara suyun uzun zamandır gəlməməsindən şikayətlənir. Keçən az gəlirdi, kəsirirdi. Bir dəfə şikayət edib, gəldilər, düzəltdilər. Elə o gedəndir, gəlbilir. Qonşu Hacıbəbir kəndində isə vəziyyət fərqlidir. Oradakı su bulaqlarına cədvəllə su verilir və ərazidəki su bulaqları işlək vəziyyətdədir. Amma su bulaqları arasındakı məsafə isə sakinləri qane etmir. İndi bir neçə il bundan əvvəl çəkiblər, amma indiki vəziyyətdə bu standartlara uyğun gəlmir. Çünki vətəndaşların evlərindən çox aralı, yaşayış evlərindən. Kənddəki mövcud su problemi ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin Sabirabad rayon filialı ilə əlaqə saxladıq. Qurumdan bizə bildirildi ki, İndi mən operatorum gəlir ora. İman Əliyevin dediyi qurğulara nəzarət edən operator isə biz çox gözləsək də əraziyə gəlib çıxmadı ki, çıxmadı. Güman edirik ki, Çölbeşdəli kəndində yaranan problem tezliklə həllini tapar. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Lalə Əliyeva, Space Xəbər, Sabirabad.